Müğənni Vüqar Kamiloğlu kilitləndi. Yolumuzu kilitləyiblər. Bir gözümdən həmişə səbr eləmişəm. Diqqətli olun, Vüqar bu gün həqiqətlərə söykənib mərd-mərdanə etiraflar edəcək. Elə insanlardan gəlir çatır ki, belə gülüb keçirəm. Şov-biznes camiəsi ilə çoxdan tanış olan Kamiloğlunun yolunu görəsən kimlər kəsdi? Bəziləri var ki, üzümə çox gülürlər, arxamca danışırlar. O da gəlir çatır qulağıma. Gör nə qədər artıq göz ayağının altını görmür ki, bunun əynini köynəyini geyinib, ona bağışladığı köynəyi daşıyır əynində və onun dalınca danışır. İndiyənə qədər susanı ifaçı faktlarla danışdı. İnsanlar var ki, razılaşmırlar ki, Vüqar Kamiloğlu müğənnidir. Yəni, o insanlar tənqid olunsun ki, onların savadı yoxdur. İxtisasca musiqişünas və xanəndə olan Vüqar şov-biznesin təhsilsiz müğənnilərinə də ilişdi. İndi daha çox biznes daha çox dəbdədir. Kim çox pul bıraxır, o daha gündəmdədir. Kim daha çox bahalı mahnı alır, o daha çox gündəmdədir. Amma bəstəkar görür ki, o müğənnin səsi yoxdur, ondan pul alır. Amma o bəstəkarları mən qınamıram. Almaq lazımdır. Baxır, hansı müğənnidən pul almaq lazımdır? O müğənnidən pul almaq lazımdır ki, o müğənnin səsi yoxdur. Bizim Vüqarı siz nə vaxtsa piyano arxasında görsəz, heç də təəccüblənməyin. Çünki... Mən 11-ci sinif oxuyanda Bülbüldə Şostakoviç konsertini çalırdım. Piyanoda imtihan verirdim. Təbii ki, mən o tərəfini də özə çıxardacağım. O qədər sirli məqamlar saxlamışam ki, mən... Bir də görəcəksiniz ki, mən oturmuşam rayal başında, mən Mozartdan ifa edirəm. Bülbül təhsil almış müğənnilər, incisənət təhsil almış müğənnilər ifaçılığına, musiqişünasdır mənim əsas sənətim. Onu almış insanları məncə müzakirə eləmək düzgün deyil. Amma yaşadıkları Vüqarı qarşısına qoyduğu yoldan qəti çəkindirmir. Əksinə, Kamiloğlu mahnı dalıcan çıxarır. Vüqarın kilidi ATV Magazin onlarla da açılacaq. Yeni mahnım kilid ATV Magazin onlarla da. Dünya yaman dar olarmı? Nə göy göymüş, nə yer varmı? Ürəyim köz olarmış sənsiz keçən hər günümdə. Sözləri çox dəyərli Sona xanım Vəliyevaya, musiqisi isə bəstəkar Ruslan Səfəroğluya məxsusdur. Buludan, göydən ayrıyam, atam ocaqdan ayrıyam. Gitara səsləri eşidəcəksiniz. Çox belə zəngin və romantik çalğı var. İntizar flamenco ifa edib. Artıq radio dalğalarda sevilən Kilidə Vüqar yaxın günlərdə klip də çəkəcək. İndi hazırda mahnı klip çəkirik. Yaxın günlərdə onun təqdimatını hazırlaşırıq. Gülüşümə hicran kilid xatirələr. Bölük bölük gəl dünyamı özün kilit sənsiz keçən hər günümdə. Arxasıcan daha bir bəstə gəlir. Musiqisi Kamal müəllimə məxsusdur. Sözləri Baba Vəzirovuna. Adını çəkməyəcəm mahnının, çünki sürprizdir. Nə deyirik ki, əgər bir bəstədəki Kamal müəllimin imzası var, bu o deməkdir ki, mahnının seviləcəyinə heç bir şübhə yoxdur. Çox keçməz mahnının ilkin notlarına da biz də şahid olarsınız.